Sağ gecən xeyir. Evə xəbərə baxırsınız. Moskvada Azərbaycan Respublikası ilə Rusiya Federasiyası prezidentləri arasında 5 saat davam edən danışıqlardan sonra müttəfiqlik qaçqını fəaliyyəti haqqında bəyanamə imzalanıb. Sənədi Azərbaycan prezidenti İlham Əliyev və Rusiya prezidenti Vladimir Putin imzalayıb. Daha sonra prezidentlər mətbuata açıqlama veriblər. Церемония подписания завершена. Между нами существует очень широкая договорно-правовая база. Bizim aramızda çox geniş müqavilə hüquq bazası mövcuddur. 245 сənəd imzalanıb. Lakin bu gün imzalanan bəyanamə onların sırasında xüsusi yer tutur. Bu bəyanamə bizim münasibətlərimizi keyfiyyətçə yeni mərhələyə çıxarır. Bu həm böyük imtiyaz, həm də böyük məsuliyyətdir. Biz bu günə uzun yol qət edərək gəlmişik. Əməkdaşlıq potensialımızı artırdıq, münasibətlərimizi səmimiyyət üzərində qurduq. Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşmasına xüsusi diqqət yetirdik. Bildiyiniz kimi, dünən Ermənistanın baş naziri ilə telefon danışığının baş tutdu. Vurğulandı ki, Qarabağ üzrə Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanan bütün üçtərəfli razılaşmaların icrası vacibdir. Davam edirik. Milli Məclisin sədri Sahibə Qafarov ölkəmizdə səfərdə olan Moldova parlamentinin sədri Igor Rosu ilə görüşüb. Sahibə Qafarov iki ölkənin müstəqillik yolu və tarixinə nəzər salaraq bu dövrdə Azərbaycanla Moldova arasında diplomatik əlaqələrin qurulmasından və münasibətlərin inkişafından söz açıb. Igor Rosu isə ölkəsinin hər zaman Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyəcəyini vurğulayıb. O, həmçinin işğaldan azad edilmiş ərazilərdə bərpa quruculuq işləri haqqında da məlumatlı olduğunu qeyd edib. İsə xəbərə baxırsınız. Dünyə ölkələri Rusiyanın Ukraynanın qondarma Donetsk və Luqansk respublikalarının tanınmasına reaksiya verir. Belə ki, Avropa İttifaqı ölkələri Rusiyaya qarşı sanksiyalar paketini qəbul edib. Sanksiyalar qondarma Luqansk və Donetsk Xalq Respublikasının tanınmasına səs verən Rusiya Dumasının 351 üzvünə şamil olunacaq. Siyahıya 27 fiziki və hüquqi şəxs də daxildir. Sanksiyalar paketi siyasi, hərbi, biznes və media sektorlarını əhatə edəcək. Bunu Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik üzrə ali nümayəndəsi zaporil bildirib. Siyahıda Rusiya dövlət başçısı yoxdur. Almaniya Şimal axını 2 layihəsinin sertifikasiyasını dayandırır. Bu arada Rusiya Ukraynadakı səfirlik işçilərini tezliklə təxliyə edəcək məlumatı Rusiya xarici işlər nazirliyinin saytında yayıb. Rusiya prezidenti Vladimir Putinin Ukraynanın şərqində qondarma respublikaları tanımasına reaksiyalar gecikməyib. Böyük Britaniya Rusiyağın 5 bankına və 3 iş adamına qarşı sanksiya tətbiq edib. Bunu baş nazir Boris Johnson parlamentdəki çıxışında bildirib. Biz Böyük Britaniyanın bütün fiziki şəxsləri və qurumlarına onlarla hər hansı sövdələşmə etməyi qadağan edəcəyik. Bu bizim etməyə hazır olduğumuz sanksiyaların ilkin mərhələsidir. Vəziyyət daha da gərginləşərsə, Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı ilə birlikdə tətbiq olunacaq əlavə sanksiyaları hazır vəziyyətdə saxlayacaq. Almaniya isə Şimal axını 2 qaz kəmərinin fəaliyyətini dondurub. Kansler Olaf Scholz Putin qərarını pisləyib və məsələ barədə Fransa və Ukrayna prezidentlərlə müzakirə aparıb. Avropa Komissiyası və Avropa İttifaqı Şurası prezidentləri də birgə bəyanatda Rusiyanın qondarma Donetsk və Luqansk respublikalarını tanmasını pislədiklərini bildirib. Bəs Rusiya-Ukrayna gərginliyi nə ilə nəticələnəcək? Ekspertlər hesab edir ki, Rusiyanın qondarma Donetsk və Luqanskı tanıması Ukrayna böhranını daha da dərinləşdirir. Ukrayna Ee, ...Batı tarafından e, silah desteği alıyor, para desteği alıyor. Ama yarın öbür gün bir savaş olduğu takdirde... E, ...Batı'nın da açıklamaları bu şekilde... ...gerek Amerika Birleşik devletleri gerek İngiltere, gerek diğer e, NATO ülkelerinin... ...direkt olarak askeri yardımda bulunmayacak. Yani askeri birlik göndermeyeceklerini, kuvvet göndermeyeceklerini deklar ettiler. Ben öyle söyleyeyim, gerekçeden dolayı. Dolayısıyla e, Ukrayna ile Rusya burada baş başa kalır. Rusya'nın yaptığı bu hareket... Ee, ...Ukrayna krizi açısından e, Rusya adına kartları daha da sertleştiren bir ortam yarattı. Şimdi bundan sonra ne olur? Diplomasi devam eder mi? Hep şunu söylüyorum ben. Diplomasinin kanalı açıksa ki işte Lavrov ve Blinken görüşecek... ...kanalı açıksa çok net olarak şunu söyleyebilirim... Ee, ...yine de bir rahatlık var. Ama iş çatışma noktasına gelirse... Artıq Amerikalılar buna nə qədər müsahidət çəkdirəcəklər onu görəcəksiniz. Rəsmi Ankara Rusiya'nın bu qərarını qəbul edilməz adlandırıb və tərəfləri sağlam düşüncə və beynəlxalq hüquqa riayət etməyə çağırıb. ITV xəbərdən bu saatda çatdırmaq istədiklərimiz bu qədər. Sağ olun, gecəniz xeyirə qalsın.